Assalomu alaykum, hurmatli Info Bazar kanalına obunachilari. Siz bilan har doimgidek Xushnudbek Xursandov. Bugun bize katta ishga qo'l urdik. Kashfiyot yasayacakmiz, xudo buyursa. Hali O'zbekiston territoriyasida hech kim ishlamagan, tez va lo'nda so'zlab o'tib ketaman. O'zbekiston territoriyasiga hali kirib kelmagan, O'zbekistonning ichida 4 kun ichida hali hech kim ishlamagan narsani biz ishlayacakmiz. Induksionniy kotel degan narsa. Xudo xohlasa shu narsani biz ishlab, siz videolarni ko'rib qolsanglar, kotelning ichki asalishi, necha düzülüşü, shu hammasi bilan tanishtirib boramiz. Xudo bo'lsa, seriya qilib tashlayman buni, qism atib, bo'lim-bo'lim atib tashlaymiz. Görəsizlər, nöldən toplu pol yasayımız, toplu pola katyol gərək bağlı. Bizə şunu indiksiyonlu katyol yasab, görəcəkmiz. Oxşasa, like-la bilən qolla qovatlap durasla, görüb barınla ketmə ketlikində zor videola qaladı. Xuda bilirsa, hələ köpnə adamla, köpkinə adamla üyünə şimdi indiksiyonlu katyol qurub, üyünü qızdırmaqı həməyə nəsib etsin. Sizlərə hazır qısqaca danışdıraman indiksiyonlu peç bilən. Videonun axırına deyin görünlər, like və haqlayan adama cönətib, ibərib zor nəsəni göstərmək mümkün. İndiksiyonlu katyolumuzu əsası aparatı indiksiyonlu plitə və magnet arqalı işlidir indiksiyonlu plitə. Özbek Törtkül territoriyasında yox əli, Taşkentdən aldırdıq, bugün gəldi 500 min soma, Törtkülün içə girib gəldi. Taşkentdən aldırdıq. Bunu işləşini sizlərə düşündürüb bərsəm. İşləşi bu magnet arqalı işlədi, içəri yanmıydı, qızmıydı, qolunuzu pişirmiydi. Bu oğanı dəmir magnet tartadan nəsələ ilə arqalı işlədi. Bizə hazır işləşini göstərib ötəmiz. İnə tümçədə su, tümçə dəmir magnet tartadı, son qağaz. Qağazın nə üçün ilgən hazır göstərib ötəmiz. İnə içə müntə qızdırışına mı görəmiz hazır? İçində 1 litrdən köp su var. Qağazı koyduk. Qağazını qoyub üstünə tümçəni qoyamız. Dan işlədi, yaqadan düyməni bastıq, işlədi. Mana heç qolunuz pişmidi bunda, yenə bemalal uşaq. Ya heç svet yanmıydı, başqa yerində yenə bemalal uşaq. Görəcəksiniz mümkün, hazır içə mütə qızdırışını görəmiz. Bu real ne həyatda bulduğun hesabı. Hazır İndi yaxında kəşfiyyat atılıb başladı bu nərsə Çet el dəvlətlərində Bizə şunu videolarını görüb Şunu bizdən işləşək qarar etdik Nə, gördük amma sonra ağzı getdi nə Bu qağaz qoğamız səbəbi Qağaz yanmıydı Bu nərsə özü bir lampıçkənə tokunda işlidi Bir lampıçkənə tokunda Bu Nişni köp top tartmıydı. Bir lampıçkan tokunda bir ünlü kızdırış xüsusiyyətinə eyə. Ağzı. Görəsində 1 litrdən ziyad suyun cəmiyyətdə qaynatışını. Yenə eşitdiğən bozanlar şıqlab başladı suyumuz. Bu provaqa göstərib ötəməsilərə. Bunu boğanı addi qazan tavaqlarda işləmiydi bu. Bu peçkəmiz. Qoğanı dəmir, yəni maqnit tartıdan nəsələdə işlidim. Onu özünə dilini, qazan tavaqları bağ. Şunun üçün bu həmmə qazan tavaqdan işlilərmiydi. Bu miyəsi var. Miyəsində dəmir də qabullab, maqnit arqalı, yəni yazıb anı qoyduq. İndiksiyonlu kuker yazıb anı qoyduq. Uzunə suyumuzda öz gəliş Öztuğan masamla Yenə qağaza ləkin Heç nəsə etkən yox Yenə Asaq error dəb qaladı Qoyamız İşləb gitədi Qağaz yanmıydı bu nəsədə Qolunuzdan pişirmıydı Beymalalı uşaq Yenə Bu addi plitə əməz, indiksiyonlu plitə. Azıcələ bugün katyolunu hələ indi yasab başlığımız. Özləmiz oldu. Görgəm olsanlayına buğam çıxıb başladı sudan. Hələ 2000 bolğanı yox.
Bulmuş. Uzu. Yakın kaldı kaynaşa. Magnet meydan arkalı işlep. Zarada. Kağızımıza hiç özgeç boğan yok. İki minuttan öttü vaktimiz. Kaynağı halata gel yatır. Bu sulara indüksiyonlu filtrenin işleyişini göstermek olacakmış. Tez ıhçamlı, hem zor. Eğer bundan iki denesini koysak, tez, başını tez kızdırardı. Yüz gram suyunu bir minutta kızdırtacağız nesine iyice. Yüz gram suyunu, daha önce bundan hem erte buluşu mümkün. Hadi tekşirip net görmedik. Adli tokta şidan plita. Köp tokta atmadı. Bir lampiçkanı tokunda. Bayağı yakında kuda dursa keşfiyat çapında tapılıp sonra bir kat yollarını yasap kat yollarını ele ile hizmet edip şu üyelerini ansat ıhçamlı hem yan bap narkada cahiniz kuzadan kat yollarını yasap her şey hareket etmeniz. Hele bu provaga hele yüzlerimiz bunu işlep görmedik. Şunu birinci başladık indi. Peçkimiz öz düşünü atıp işledi. Koşup acıratıp koşup acıratıp. Bunun için de hele 1 litreden köp sulan boğuşum. Çünkü anık bilmiyorum ben su salıp geldim. Ondayla diyem alalım. Olanızı basıp geri veririz yine. İç yerinde pişirmedik o. Suumuz kaynatır. Evet, bu arada gölgen masam var. Videonun devamıyla gidin uzun dep etmeyle, lakin akın adın görünle, kısım kısım et taşıma, kuda bölseyle göresle suumuz kaynadı. Hürmetli abonacılar, suyumuz kaynadı. Yine gözüküyorsa su kaynadı. Lakin benim kolum pişken yok, yine benim alakalı şap tutma. Hürmetli abonacılar, 7 mitte su kaynadı yine. Kaynak alakta. Gazı yakınızdan bu 7 mitten çekup gaz yanıp gitedi. Suyumuz kaynadı. Şimdi bunu ölçelimiz. Götürgalların din kağıza hiç neresi etkeni yok. Kağızın öz ısısılık hem yok. Götürsünler. İndiksiyonlu katyon işliyiz şundan. İndiksiyonlu peç mi? Hürmetli abonacılar, katyon yasasını keyingi videolarımızda görüp başlansa mümkün. Etibarınız için rahmet. Like'la ve kolla kuvvetlap durasa da ümit demem.